Oktyabrın 3-də Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Zeynal Ağayevin sədrliyi ilə Azad Xəbər.net saytının baş redaktoru Nicat Əliyevin məhkəmə prosesi təxirə salınıb. Səbəb göstərilər ki, vəkillərdən iştirak etməyən var. Yəni, başqa bir səbəb deməkdir. Xatırladaq ki, 2012-ci il may ayının 20-sində Eurovision mahnı müsabiqəsi ərəfəsində saxlanılan Nicat Əliyevə qarşı Cinayət Məcəlləsinin 234.1-ci satış məqsədi olmadan qanunsuz olaraq narkotik vasitələri və ya psixotrop maddələri şəxsi istehlak miqdarından artıq miqdarda əldə etmə və ya saxlama maddəsi ilə ittiham irəli sürülmüşdü. 2013-ci il yanvarın 26-sında baş redaktora qarşı Cinayət Məcəlləsinin 167.2.1-ci qabaqcadan əlbir olan bir qrup şəxs və ya mütəşəkkil dəstə tərəfindən müvafiq razılıq olmadan dini təyinatlı ədəbiyyatı, əşyaları və dini məzmunlu başqa məlumat materiallarını istehsal etmə, satış və ya yayma məqsədi ilə idxal etmə, satma və ya yayma 281.2-ci bir qrup şəxs tərəfindən hakimiyyətin zorla ələ keçirilməsinə, zorla saxlanılmasına və ya Azərbaycan Respublikasının konstitusiya quruluşunun zorla dəyişdirilməsinə və ya ərazi bütövlüyünün parçalanmasına yönələn açıq çağırışlar etmə, habelə bu cür məzmunlu materialları yayma və 283.2.3-cü mütəşəkkil dəstə tərəfindən milli, irqi, sosial və ya dini nifrət və düşmənçiliyin salınmasına, milli ləyaqətin alçaldılmasına, habelə milli, irqi və ya dini mənsubiyyətindən asılı olaraq vətəndaşların hüquqlarının məhdudlaşdırılmasına və ya üstünlüklərinin müəyyən edilməsinə yönələn hərəkətlər aşkar sürətdə və kütləvi informasiya vasitələrindən istifadə olunmaqla törədildikdə maddələrlə yeni ittihamlar irəli sürülüb. Əksər beynəlxalq və yerli hüquq müdafiə təşkilatları Nicat Əliyevin hökumətin dini, LGBT hüquqları və digər məsələlərlə bağlı siyasətini, habelə Eurovision mahnı müsabiqəsinə böyük xətt çəkilməsini tənqid etdiyinə görə həbs edildiyini hesab edir.